Nizami Gəncəvi. Atanın oğluna nəsihəti. Sən ey 14 yaşlım, hər ilmə yetdin. Gözündə əksi var iki aləmin. 7 yaşar oldun o zaman ki sən açıldın gül kimi güləndə çəmən. İndi ki çatmışdır yaşın 14-ə, başın sərv kimi durur göylərdə. Qəflətdə oynama, qeyrət vaxtıdır. İndi hünər vaxtı, şöhrət vaxtıdır. Ucalmaq istəsən bir kamala çat. Kamala ehtiram göstərər həyat. Uşaqkən əslini sorsalar biraz, ağac bar verəndə cinsi sorulmaz. Elə ki böyüdün, belədir qayda. Atanın adından sənə nə fayda? Sən aslanlar kimi keç cəbhələrdən, yalnız hünərinin balası olsan. Səadət kamalla yetişir başa, xalqa hürmət elə, ədəblə yaşa. Başına əfsanə düşdüyü zaman, Allah qorxusunu unutma bir an. Öz adına layiq işlər gör ki sən, axırda utanma xəcalətindən. Oğul, söz vermə yaxşı qulaq az, ata nəsihəti faydasız olmaz. Nə hiləgər, nə də vicdanı dar. Hal bilən, hal duyan bir sənətkar ol. Bir elmi öyrənmək istədikdə sən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Məndən söyləməkdir, səndən eşitmək. Bir insan əliboş gəzməsin gərək.